Salam, din haqqında növbəti mövzumuz dində inam terminidir. Bundan əvvəlki mövzumuzda bildirdik ki, din barədə danışan zaman mütləq hansı dindən söhbət getdiyi qeyd olunmalıdır. İslamı digər insan mənşəli dinlərdən ayıran mövzulardan biri də dində inam mövzusudur. İslam dini haqqında bu qədər maarifləndirici işlərin görülməsinə baxmayaraq, hələ də günümüzdə İslamı inam dini kimi anlayan şəxslər var. Hətta müsəlman cəmiyyətində belə dünyəvi savad alan insanların bir çoxu belə düşünür ki, müsəlman bir kəs Allahın varlığına mütləq və mütləq məcburən inanmalıdır. Yaxud İslamın insanlardan tələbi budur ki, insan Allahın var olmasına və qiyamət gününün olacağına məcburən inanmalıdır. Çoxları hələ bunu bilmir ki, İslam dini inam dini deyil və İslam haqqında inanc və inam kəlmələrinin istifadə olması yanlışdır. İnanc və inam bəzi milli ənənələr, ulduz falı, yuxu yozmalarına aid oluna bilər. İslama iman gətirənlərə inanclı deyilməsinin özü də səhvdir. Quran-ı Kərimdə Allahın var olması və qiyamət günü haqqında inam kəlməsinə demək olar ki, rast gəlmək olmur. Quran-ı Kərimdə inam sözünü əvəz edən kəlmə iman kəlməsidir. İnam kəlməsini iman kəlməsindən ayıran cəhət budur ki, iman kəlməsinin arxasında elmi, məntiqi və epistemoloji dəlillər dayanır. İnam kəlməsinin arxasında isə heç bir elmi dəlil dayanmır. İnam ehtimala və ümidə əsaslanır. Deməli, İslamın irəli sürdüyü Allaha iman, ahirətə iman, peyğəmbərlərə iman, Qurana iman kəlmələrinin arxasında mütləq və mütləq elmi, məntiqi və epistemoloji dəlillər dayanır. Mən bir daha vurğulayıram ki, əgər kimsə İslamdan danışarkən belə düşünür ki, Allahın mövcud olmasına yalnız inanmaq lazımdır, onda belə insan əslində İslamdan danışmır. Çünki Allahın mövcud olması haqqında İslam elmə və məntiqə əsaslanır. Söhbətimizi faktlarla əsaslandıraq. Əgər İslam dini təkcə boş inamdan ibarət olsaydı, onda İslam mədrəsələri və universitetlərində ilk keçilən dərslər inam dərsləri olardı. Halbuki, bütün İslam mədrəsələri və universitetlərində Allahın mövcud olmasına dair elmi dəlillər keçilir. Bu elmi dəlillər bir fən adı kimi İslam əqaidi fənni, yəni İslam əqidələrinin cəmi adı ilə keçilir. Yəni, İslam tədris məsələlərində Allahın var olması elmi şəkildə araşdırılır və hətta tələbələrə əks argument irəli sürmək izni verilir. İslam universitetlərinin dərs proqramlarında təkcə 70 dərs yalnız Allahın var olması və tək olması haqqında danışır. İslam dini elmdən ayrı din olsaydı, onda İslam universitetlərində Allaha kör təbii inama dair inam fənni tədris olunardı ki, belə bir fən heç vaxt olmamışdır və ola da bilməz. Ümumiyyətlə, bir kəs əgər İslamı elmdən kənar ayrı hesab edirsə, onda o insan İslamdan danışmır. İslamı, Quranı, peyğəmbərləri, xüsusən İslam peyğəmbərini və ondan sonra seçilən onun pak əhli beytini elmdən ayrı təsəvvür etmək, məktəbi kitabdan ayrı təsəvvür etmək qədər çətindir və mümkünsüzdür. Tarix yazır ki, İslam peyğəmbəri bir gün səhabələri ilə birgə Xristiyan qəbristanlığının içindən keçirdi və peyğəmbər qəbirlərin birinin qarşısından keçən zaman qəflətən dayandı və həmən qəbrə hörmət əlaməti olaraq öz qamətini düzəltdi. Bir qədər sükut etdikdən sonra yoluna davam etdi. Səhabələr təəccüblə peyğəmbərə yaxınlaşdılar və soruşdular: "Ya peyğəmbər, axı bu bir Xristiyan qəbridir. Nə üçün bu qəbrə bu qədər ehtiram göstərdiniz?" Peyğəmbər buyurdu: "Bu qəbirdə yatan insan alim olmuşdur və öz elmi ilə cəmiyyətə böyük faydalar vermişdir. Biz peyğəmbərlərə Allah tərəfindən vacib edilmişdir ki, elmə və alimə harada olsalar belə və kim olsalar belə hörmət və ehtiram göstərək. Mən məhz bu səbəbdən o qəbrə bu qədər ehtiram göstərdim. Baxın, İslam elmə və alimə bu qədər dəyər verir." Dünyada ilk universitetin təməlini qoyan İmam Cəfər-i Sadiq əleyhissalam Abbasilərlə bir dönəmdə yaşayırdı. Tarix yazır ki, Abbasilər hakimiyyətə gələn kimi imamın tərəfdarlarını özlərinə tərəf çəkmək üçün İmam Cəfər-i Sadiq əleyhissalama təklif etdilər ki, o, Abbasi hakimiyyətində müəyyən vəzifə tutsun. İmam bu vəziyyətdən istifadə edib onlara belə bir təklif etdi: "Əgər mənə etimad edib vəzifə təklif edirsinizsə, sizdən bircə istəyim var. Mən heç bir vəzifə istəmirəm. Yalnız bunu istəyirəm ki, mənim insanlara təhsil verməyimə və tələbələr yetişdirməyimə maneçilik törədilməsin." Belə də oldu. İmam yaranmış vəziyyətdən yararlanaraq
böyük elmi universitet təsis etdi və cəmiyyətə 4000 alim təhvil verdi. Bu alimlər təkcə din sahələrinin mütəxəssisləri deyildi. Burada dünyəvi elmlərin ən tanınmış simaları təhsil almışlar və onlar özlərindən sonra böyük elmi əsərlər qoyub getmişlər. Bunlardan ən məşhuru kimya elminin atası hesab olunan Cabir ibn Həyyan olmuşdur. O, kimya elmini imamdan dərs almış və bir neçə ildən sonra kimya kitabı nəşr edərək imamın onu təsdiq etməsi üçün imama təqdim etmişdir. Sonralar bu kitab indiki İspaniya adlanan o zamançı Əndalusa qədər gedib çıxmış və ərəblərin Əndalusdan, yəni İspaniyadan çıxmasından sonra həmin kitab orada qalmışdır. Bir çox tarixi məlumatlara əsasən, cəbr elmi də Cabir ibn Həyyanın adı ilə bağlıdır. Riyaziyyat elmi İslamdan öncə də mövcud olmuşdur. Lakin cəbr elmi Cabir ibn Həyyandan sonra inkişaf etmişdir. Baxın, əgər din elmlə ayrılıq təşkil edirsə, nə üçün İslamı təmsil edən İmam Sadiq əleyhissalam hakimiyyətdən imtina edib elmə üstünlük verdi? İslamın ikinci xəlifəsinin hakimiyyətdə olduğu dönəmdə iki nəfər qadın həc mərasimində övlad dünyaya gətirdi. O xanımlardan biri qız övladı, digər isə oğlan övladı dünyaya gətirmişdi. Lakin bu qadınlardan hər biri oğlan övladının məhz ona məxsus olmasını iddia edərək mübahisələrə başlamışdılar. Tarix yazır ki, bu mübahisə geniş kütləni özünə cəlb etdi və sonda məsələnin həlli üçün bu iki xanım xəlifənin hüzuruna gətirildi. Xəlifə məsələnin mürəkkəbliyini başa düşüb, bu çətin sualın yalnız Həzrəti Əli əleyhissalam tərəfindən həll oluna biləcəyini etiraf etdi. Xəlifə çoxsaylı insanlarla birgə Həzrəti Əli əleyhissalamın qapısına üz tutdu. İmam qapını açarkən 500-ə yaxın müsəlmanla birgə xəlifənin və onun yanında əllərində körpə uşaqlar olan iki xanımın dayandığını gördü. Xəlifə məsələni izah etdikdən sonra İmam Əli əleyhissalam buyurdu: "Bu məsələnin həlli mənim üçün çox asandır." Sonra öz həyat yoldaşına iki eyni tutumda kiçik qab gətirməsini və bu qabların hər birinin üzərində bu xanımların adının qeyd olunmasını xahiş etdi. Bundan sonra imam xanımlara içəri keçmələrini və hər birinin öz ana südündən bu qablara eyni qədər doldurmalarını əmr etdi. Xəlifə və çoxsaylı insanlar böyük maraq və diqqətlə məsələnin necə bitəcəyini izləyirdilər. Sonda xanımlar əllərində miqdarca bir-birindən fərqlənməyən süd dolu qabla çölə çıxdılar. İmam tərəzi gətirməyi əmr etdi. Tərəzi gətirildi. İmam süd dolu qabları tərəzinin gözlərinə qoyan kimi tərəzinin bir gözü yuxarı qalxdı. Hamı təəccüblə bir-birinə baxdı. İmam buyurdu: "Bilin, oğlan uşağı dünyaya gətirən qadının südü qız uşağı dünyaya gətirən qadının südündən ağır olar. Çünki oğlan uşağı dünyaya gətirən qadının südünün sıxlığı qız uşağı dünyaya gətirən qadının südünün sıxlığından çox olar. Sıxlığı çox olan maddə də həmişə ağır gələr." Allah Taala kişilərin sümük və əzəllərinin möhkəm olması üçün onların ana südünü yağlı və sıx yaratmışdır və nəticə olaraq bu oğlanın anası filan xanımdır. Baxın, əziz tamaşaçılar, hal-hazırda ən savadlı həkimə bu sual verilsə, analiz aparmadan və müasir aparatlardan istifadə etmədən heç bir həkim bu suala cavab tapa bilməz. Lakin İslamın böyük şəxsiyyəti Həzrəti Əli əleyhissalam bu sualı 1400 il bundan öncə bu cür cavablandırmışdır. Qəribəsi də bundan ibarətdir ki, imam bu sualın cavabı üçün vaxt istəməmiş, dərhal da düşünmədən bunu cavablandırmışdır. Əgər elm dindən ayrılırsa, nə üçün İslamın ikinci öndəri 1400 il öncə bu suala belə dəqiq cavab tapa bilmişdi? Qəribə deyilmi? Odur ki, İslamı elmdən ayırmaq ən böyük yanlışlıqdır. Bugünkü verilişimiz bu qədər. Gələn görüşlərə qədər.